Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzinə Nigar Sabir qızının təqdimatında baxırsınız. Azərbaycanın neft-qaz sahəsində həyata keçirdiyi layihələrdən və Avropanın enerji təhlükəsizliyində oynadığı roldan bugünkü proqramımızda söhbət açacaq. Mövzunu millət vəkili Vüqar Bayramovla müzakirə edəcək. Hoş gəlmisiniz Vüqar mənim. Hoş gəlmisiniz olsun. Hər vaxtınız xeyir. Vüqar mənim, bir neçə gün öncə Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibəsində təbii ki bu mövzuda geniş məlumat verdi. Həyata keçirilən layihələrdən danışdı. 2022-ci ildə Rusiya-Ukrayna müharibəsindən sonra Azərbaycan enerjisinə tələbat nə qədər artdı və bu özünü hansı layihələrdə biruzə verir? Təbii, ümumiyyətlə, həm Rusiya-Ukrayna müharibəsindən öncə və təbii ki, daha çox Rusiya-Ukrayna müharibəsindən sonra biz Avropa İttifaqı tərəfindən alternativ mənbələrə marağın artmasını müşahidə etmişik. Təbii ki, Rusiya-Ukrayna müharibəsindən öncə də Avropa İttifaqı enerji təhlükəsinin gücləndirilməsi ilə bağlı fərqli ölkələrin, o cümlədən Azərbaycanla danışıqlar aparırdı və əməkdaşlıq güclənirdi. Amma Rusiya-Ukrayna müharibəsi artıq alternativ mənbələrdən daha çox enerjinin, o cümlədən mavi qazın xüsusən, cəlb edilməsi, idxal edilməsi məsələsini da gündəmə gətirdi. Və sözsüz, Azərbaycan həm 2021-ci ildə, beləcə də 2022-ci ildə Avropanın enerji təhlükəsizliyinə, həm də əvvəlki dövrlərdə əgər daha çox neft ixracatı ilə töhfə vermişdi. Artıq son iki ildə Azərbaycan praktik olaraq mavi qazla da Avropanın enerji tələbatının ödənilməsinə xüsusi dəstək oldu. Bildiyiniz kimi, ilk olaraq Azərbaycan mavi qazı Avropa bazarına 2020-ci ilin dekabrında daxil oldu, dekabrın sonuncu günü. Və ötən müddətdə Azərbaycan Avropaya təxminən 20 milyard kub metrə yaxın mavi qazı nəql edib. Və 2022-ci il spesifik illərdən oldu, çünki Avropanın və xüsusən yalnız Cənubi Avropanın deyil, həm də təbii ki, Mərkəzi və Şərqi Avropanın enerjiyə tələbatı kəskin artdı və daha çox ölkələr Azərbaycana mavi qaz almaq niyyətlərini bəyan etdirir və 2022-ci ildə təxminən 12 milyard kub metr mavi qaz Avropa İttifaqına idxal olundu. Bütövlükdə Azərbaycan 2022-ci ildə 24 milyard kub metr mavi qazı Türkiyə, Gürcüstan və Avropa İttifaqına ixraz edib və praktik olaraq Azərbaycan 2022-ci ilin yekunlarında da regionun enerji təhlükəsinin formalaşmasını xüsusi töhfə verdi. Mavi qaz ixrazatındakı artımlar və xüsusən nəzərə alsaq ki, 10 milyard kub metr birinci mərhələdə proqnozlaşdırılırdı. Cənub qaz dəhlizi çərçivəsində daha sonra 20 milyard kub metr və bütövlükdə Cənub qaz dəhlizinin ötürmə qabiliyyəti 31,5 milyard kub metrə qədər artırılacaq və Azərbaycan çox qısa müddətdir. Yəni, artıq Avropa İttifaqına mavi qazın daxil olmasından bir il sonra 10 milyard kub metrlik həddi keçərək 12 milyard kub metr və daha artıq mavi qazın Avropa İttifaqından çıxarılmasını təmin etdi. Vüqar mənim, 2022-ci ildə Avropa İttifaqı ilə yeni qaz sazişi imzalandı. Bu saziş özündə nəyi ehtiva edir və bunun icrası istiqamətində indiyə nə qədər hansı addımlar atılır? Təbii, 2022-ci il ümumiyyətlə Azərbaycanla Avropa İttifaqı arasında, xüsusən enerji sahəsində əməkdaşlıq baxımından vacib və yadda qalan illərdən biri oldu. Mən xüsusən nəzərə alsaq ki, artıq Şərqi Avropa ölkələrdə Azərbaycan mavi qazını idxal edir və 2022-ci ildə qaz Azərbaycanla Avropa İttifaqı arasında enerji memorandumu imzalanmamışdan öncə də və xüsusən də Yunanistan, Bolqarstan interkonnektorun istifadə verilməsi ilə bağlı danışıqlar və bütün interkonnektorun infrastruktur baxımından qurulması ilə bağlı işlər də getdi və Azərbaycan mavi qazı Bolqarstana artıq nəql edildi 2022-ci ildə. Bolqarstan Şərq Avropa ölkəsidir. Təbii ki, bu kontekstdən çox vacib idi. Cənub qaz dəhlizinin əsas istiqaməti daha çox Yunanistan və Cənub Avropadır. Amma artıq Azərbaycan mavi qazının Şərq Avropaya daxil olması və interkonnektorun istifadə verilməsi Azərbaycan mavi qazını almaq istəyən ölkələrin sayına birbaşa təsir göstərdi və Cənub Prezidentin də qeyd etdiyi kimi 10 ölkə Avropadan daha çox qaz almaq və ya qaz almaq, mavi qaz almaqla bağlı artıq müraciətlər etdi, danışıqlar başladı və Azərbaycan mavi qazı Bolqarstan bazarına daxil oldu.
Bildiğiniz gibi Bolqarıstan Azərbaycandan 1.5-2 milyar kubmetr mavi qaz idxal etmək niyyətində. Bu bütövlükdə Bolqarıstanın mavi qazı olan tələbinin təxminən 3-də 1-ini Azərbaycan mavi qaz hesabına ödənilməsi anlamına gəlir. Və təbii ki, həm interkonnektorun imkanlarının genişləndirilməsi və Yunanistan Bolqarıstan interkonnektorunun bildiyiniz kimi ötürmə qabiliyyəti 3.5 milyard kubmetrdir və həmin ötürmə imkanlarının 5 və ya 5.5 milyard kubmetrə qədər yüksədilməsi nəzərdə tutulur ki, bu da təbii ki, yalnız Bolqarıstanın deyil, həm də regionda olan 5 ölkənin interkonnektor vasitəsilə mavi qaz alınması baxımından vacib idi. Və Rumıniya ilə danışıqlar davam etdi. Bu ilin yanvarın 1-də Azərbaycan mavi qazı Rumıniya ixrac olunmağa başlandı. Və ilk rübdə 2023-cü ildə Azərbaycan Rumıniya 400 milyon kubmetr mavi qazı nəqli etmək niyyətindədir ki, əslində artıq bu ilin yanvarın 1-dən etibarən daha bir Avropa ölkəsi Azərbaycan mavi qazını aldı. Serbiya və Moldova ilə danışıqlar intensiv şəkildə gedir. Həmin ölkələrdə Azərbaycan mavi qazını almaq niyyətində. Təbii ki, Macaristan, Şimali Makedoniya, hətta Çexiya və Polşa belə Azərbaycan mavi qazını almaq niyyətində olan ölkələr sırasındadır. Və memorandum nə üçün vacib idi? Çünki memorandumun imzalanması bir tərəfdən təbii ki, Avropa İttifaqı üçün, Brüssel üçün enerji təhlükəsinin formalaşması baxımından məhz xüsusən də alternativlərin və yeni alternativlərin müəyyənləşdirilməsi və həmin istiqamətdə işin gücləndirilməsi aspektinə vacib idi. Bu, təbii ki, Brüssel üçün vacib anlaşmalardan biridir. Çünki Avropa İttifaqı Brüssel mərhələli şəkildə kənar mənbələrdən, yəni Rusiyadan kənar mənbələrdən daha çox mavi qaz almaq niyyətindədir və təbii ki, o niyyətlərin də biri Azərbaycanla Avropa İttifaqı arasında enerji memorandumu imzalanmasının özünü göstərdi. Azərbaycan üçün enerji memorandumu həm də bir növ xüsusən də investisiyanın cəlb edilməsi baxımından vacibdir. Çünki əslən Azərbaycan hazır bildiyiniz kimi Şahdəniz 2 və Abşeron yataqlarından mavi qazın hasilatı və ixracatı həyata keçirir. Amma eyni zamanda digər yataqlarımız artıq, hətta yeni 5 yataqda mavi qazın kəşfiyyat işlərinin aparılması və mavi qazın hasilatının təşkil edilməsi mümkündür. Və bunun üçün təbii ki, bir tərəfdən sərmayələrə ehtiyac var. Digər tərəfdən öhdəliklərə, müqavilələrə ehtiyac var ki, Azərbaycan həmin mavi qaz hasil ediləndən sonra hansı bazarları və hansı həcmdə çıxarılacaq. Ona görə təbii ki, memorandumun imzalanması enerji sahəsində Azərbaycan-Avropa İttifaqı arasındakı əməkdaşlığın gücləndirilməsinin sözü töhfə verdi və Avropa İttifaqı bütövlükdə növbəti 3 ildə Azərbaycan aldığı mavi qazın həcmini 2 dəfə artırmaq, ən azı 20 milyard kubmetrə çatdırmaq niyyətindədir. Bu həm Cənubi Avropanın, xüsusən İtaliyanın və eyni zamanda Mərkəzi Şərqi Avropanın enerji olan və xüsusən mavi qazı olan tələbin ödənilməsində böyük bir paydır. Yəni, bəzi hallarda Azərbaycanın Avropaya nəql etdiyi mavi qazı Avropanın ümumi istehlakı ilə müqayisə edilir, amma nəzərə almaq lazım ki, Azərbaycan mavi qazını ixrac etdiyi ölkələrə satdığı mavi qaz həcmini həmin ölkələrin istehlakı ilə müqayisə edilməsinə ehtiyac var. Həmin ölkələrdə, o cümlədən Bolqarıstanda, artıq Rumıniyada və gələcəkdə Serbiya, Malda və digər ölkələrdə Azərbaycan praktik olaraq həmin ölkələrin enerji təhlükəsinin formalaşmasının xüsusi töhfə vermək imkanına malikdir və malik olacaq. Ona görə təbii ki, Brüssel üçün enerji memorandumun imzalanması çox vacib idi və hətta əlavə olaraq 20 milyard kubmetr mavi qazın alınması və daha çox İtaliyaya yanaşı həm də Mərkəzi Şərqi Avropaya nəql edilməsi Brüsselin Avropa İttifaqının enerji təhlükəsinin formalaşması ilə bağlı siyasətinə tam uyğundur. Həm də təbii ki, bu tərəflər arasında münasibətlərin daha da dərinləşməsi baxımından yeni imkan idi. Vüqar müəllim, yeri gəlmişkən TANAP və TAP layihələri barədə danışmağımızı istəyirəm. Dövlət başçısı bildirdi ki, TANAP və TAP kəmərləri bizim kontrakt bağladığımız həcm üçün nəzərdə tutulub. Lakin hasilatın artması üçün yeni investisiyaların qoyulması və qaz kəmərlərinin genişləndirilməsi zəruridir. Bu istiqamətdə hansı işlər görülür? Təbii ki, belə Cənub qaz dəhlizi Azərbaycanın və xüsusən etiraf etmək lazımdır ki, Azərbaycan Prezidentinin siyasi iradəsi nəticəsində mümkün oldu. Bildiyiniz kimi, Cənub qaz dəhlizinin simetası, büdcəsi kifayət qədər böyük idi və onun maliyyələşdirilməsi məsələləri
həmin dövrdə hətta Avropa İttifaqının özündə belə müəyyən tərəddüdlər yaratmışdı. İlkin olaraq 45 milyard dollar, daha sonra 40 milyard, daha sonra region ölkənin devalvasiya nəticəsində 38 milyard dollara qədər azaldı. Və nəticədə həm də Azərbaycan Cənab Kaysalizin reallaşması üçün həm də təbii ki, kredit cəlb etdi və investisiya qoyuluşan 25 milyard dolları Azərbaycan və Gürcistanda həyata keçirdi və əsasən Azərbaycan ərazisində həyata keçirilən investisiya qoyuluşları idi. Və bugün əslində biz həmin dövrdə reallaşan kifayət qədər böyük bir layihənin təsirlərini, regiondakı təsirlərini müşahidə edirik, görürük və əslində bu da ona xəbər verir ki, təbii ki, Cənub Qazərizin reallaşması doğru qərar idi, zamanında verilmiş bir qərar idi ki, burada artıq indiki yeni düzən kontekstində Avropa İttifaqı artıq alternativ mənbədən mavi qaz alışını artıra bilir. Təbii ki, amma bəlli bir ötürmə qabiliyyətləri var, həm TANAP-ın, həm TAP-ın və hər iki bütövlükdə dəhlizin ötürmə qabiliyyəti 31,5 milyard kubmetrə qədər artırıla bilər və hazırda təbii ki, Avropaya çıxarılan mavi qazın həcmi 12 milyard kubmetr və yaxın illər üçün bunun 20 milyard kubmetrə qədər genişləndirilməsi nəzərdə tutulur. Amma sözsüz Avropanın ümumiyyətlə Xəzər hövzəsindən almaq istədiyi mavi qazın həcmi və ya almaqda maraqlı olduğu mavi qaz həcmi daha genişdir, daha böyükdür. Çünki digər tərəfdən Türkmənistan mavi qazının da Transxəzər və ya Cənub Qazxəzər vasitəsilə Avropaya nəql edilməsi, təbii ki, müəyyən hissəsinin Avropaya nəql edilməsi müzakirə mövzudur və hətta xatırlayırsınız, enerji memorandumu imzalanan zamanda Avropa İttifaqının rəsmiləri məhz xüsusən də Xəzərin şərq hissəsi ilə də, təbii ki, daha çox Türkmənistan və Qazaxıstandan gedir, əməkdaşlığın bu sahədə gücləndirməsi və Azərbaycanı bir model olaraq Avropa İttifaqı üçün həm də həmin ölkələrə çıxış baxımından vacib hesab edilmiş və qeyd olunmuşdur. 2022-ci il həm də məhz bu kontekstdən yadda qalan illərdən olunsa ki, 2022-ci ildə Azərbaycan, Türkmənistan və İran swap anlaşması imzaladılar. Təxminən 2 milyard kubmetrə yaxın mavi qazın mübadilə yolu ilə Türkmənistan mavi qazın Azərbaycana ötürülməsi və təbii ki, həmin mavi qazın Avropaya, yəni bununla təbii ki, istehlak və Avropaya daha çox mavi qazın ötürülməsi mümkün oldu. Çünki Azərbaycanın 13 milyard kubmetr daxili istehlakı var və hasilat 45 milyard kubmetrə yaxındır. Və daxili istehlakı nəzərə alsaq, sözsüz, xüsusən daxili istehlakın digər mənbələr hesabına ödənilməsi həm də daha çox ixraz imkanları deməkdir. Burada təbii ki, alternativ mənbələrdən enerji hasilatı da çox önəmlidir. Bu istiqamətdə işlər genişlənir və bu kontekstdən təbii ki, artıq TANAP və TAP-ın ötürmə imkanlarının artırması kifayət qədər prioritet və aktualdır. Amma sözsüz bunun üçün sərmayələrin cəlb edilməsinə ehtiyac var. Və memorandumun imzalanması həm də sərmayələrin cəlb edilməsi, öhdəliyin formalaşması baxımından vacib idi. Yəni, öncə də qeyd etdiyimiz kimi, Azərbaycan üçün çox vacibdir ki, qarşı tərəfin bəlli öhdəlikləri olsun. Yəni, biz təbii ki, mavi qazı Avropa İttifaqına nəql edirik və ümumiyyətlə, infrastrukturun genişləndirilməsi, həm də hasilata sərmayənin qoyulması, yeni yataqların işlənməsi, bütün bunlar sərmayə cəlb edir və qarşı tərəfin Avropa İttifaqının bununla bağlı bir maliyyə öhdəliyi və təbii ki, sərmayənin yönədilməsi ilə bağlı anlaşmasının və ya bəlli bir mövqeyinin olması vacib idi. Əslində, memorandumda da Brüsselin təqdim etmək istədiyi mesajlardan biri ona ibarət ki, Brüssel bu istiqamətdə əməkdaşlıqda maraqlıdır və Avropa İttifaqı bu istiqamətdə əməkdaşlığı gücləndirəcək. Ona görə gözlənir ki, son danışıqlar da bir daha onu təsdiq edir ki, həm infrastrukturun genişləndirməsi üçün sərmayənin cəlb edilməsi, həm də bütövlükdə Xəzər dənizində bugün kəşf edilmiş, amma ehtiyatlarını istifadə edilməyən yataqlardan da mavi qazın hasil edilməsi və Avropa İttifaqının Avropa pazarına çıxarılması reallaşacaq. Vüqar müəllim, Transxəzər layihəsi ilə bağlı Azərbaycanın mövqeyi nədən ibarətdir və bu istiqamətdə hansısa müzakirələr aparılırmı? Təbii, Azərbaycan enerji sahəsində qonşu ölkələrlə əməkdaşlıqda maraqlıdır. Bildiyiniz kimi, yalnız təbii ki, Orta Asiya deyil, həm də Rusiya ilə enerji əməkdaşlığı var. Söhbət 1 milyard kubmetr mavi qazın idxal edilməsindən gedir. Baxmayaraq ki, hətta bu anlaşmanı belə bir sıra qərb mətbuatı doğru təqdim etmədi. Çünki 1 milyard kubmetr mavi qaz idxalı sadəcə daxili istehlak üçündür.
Hətta Azərbaycan daxili istehlakının da 13-də 1-i deməkdir. Yəni kifayət qədər kiçik rəqəmdir. Və həm də Rusiya qazının Azərbaycan vasitəsilə Avropaya çıxarılmasını təmin edə bilməz. Azərbaycan Avropa daxil olmaqla il ərzində 24 milyard kub metr mavi qaz nəql edib. Cənab Prezident də bu məqamı xüsusilə qeyd etdi. Yəni təbii ki, biz aldığımız 1 milyard kub metr 24 milyard kub metrə müqayisə etsək tamamilə kiçik bir rəqəmdir. Hətta daxili istehlakla müqayisə edəndə 13 milyard kub metrlə müqayisə edəndə kiçik bir rəqəmdir. Amma sözsüz Transxəzər layihəsi və Xəzərin şərq hissəsinin enerji ehtiyatlarının Azərbaycan vasitəsilə Avropaya və ya ümumiyyətlə digər bazarlara çıxarılması, qərb bazarına çıxarılması həm müzakirə edilən, həm təbii ki, Azərbaycan üçün düşünürəm, bütövlükdə region üçün prioritet məsələlərdən. Bildiyiniz kimi, yanvarın birindən etibarən Qazaxıstan yenidən Bakı-Tbilisi Ceyhan kəməri vasitəsilə öz neftini ixraz edəcək. Bu neft ixrazı da uzun müddətdir ki, dayanmışdı və artıq Qazaxıstan Bakı-Tbilisi Ceyhan vasitəsilə neft ixrazatını bərpa etdi. Təbii ki, bu həm də Azərbaycanla Orta Asiya ölkələri arasında əməkdaşlığın, enerji sahəsində əməkdaşlığın genişləndirilməsi baxımından vacibdir. Türkmənistan böyük ehtiyatları var və kifayət qədər böyük ehtiyatların həcminə görə seçilən ölkələrdəndir və təbii ki, Türkmənistan mavi qazının xüsusən də Cənub qaz zəlisi vasitəsilə Avropaya çıxarılması Avropa üçün də vacibdir və təbii ki, nəzərə alsaq ki, Azərbaycanın Orta Asiya ölkələri ilə Türk dövlətlərinin münasibətləri kifayət qədər yaxşıdır. Əslində, enerji memorandumu imzalanan zamanda bu məsələlər xüsusi qeyd olundu, vurgulandı. Məhz Azərbaycan vasitəsi ilə və ya Azərbaycanın vasitəsiliyi ilə bu layihənin reallaşdırılması. Azərbaycanın Avropa İttifaqı ilə münasibətləri yaxşıdır. Türk dövlətləri ilə kifayət qədər strateji münasibətləri var. Təbii ki, bütün bunlar imkan yaradır ki, verir ki, Azərbaycan həm də digər Türk dövlətləri ilə daha vahid, daha sistemli, unifikasiya olunmuş enerji siyasəti həyata keçirir. Mən əminəm ki, növbəti illərdə, o cürlə 2023-cü ildə bu istiqamətdə daha ünvanlı addımlar atılacaq. Çünki kifayət qədər münasibətlərin Orta Asiya ölkələri ilə yaxşılaşması müşahidə olunur ki, bu da enerji sahəsində əməkdaşlıq baxımından yeni imkanlar yaradır. Vüqar müəllim, Azərbaycan həm də zəngin alternativ enerji mənbələrinə sahibdir və burada işğaldan azad edilmiş ərazilər xüsusi qeyd edilməlidir. Elektrik enerjisinin Zəngəzur dəhlizi vasitəsilə ötürülməsi nəzərdə tutulur. Bütün bunlar Azərbaycanın enerji ixracatçısı kimi rolunu nə dərəcədə artırır? Artıq Nigar xanım bildiyiniz kimi Rumıniyada anlaşma imzalandı və Avropa İttifaqının Qaradəniz vasitəsilə, yəni Qaradəniz dibindən məhz elektrik enerjisinin ötürülməsi layihəsi var. Gürcüstan bu layihədə iştirak edir. Rumıniya, Macaristan bu layihədə iştirak edir. Əslində, Rumıniyaya qədər ötürülməsi, daha sonra Avropa İttifaqına bütün enerji sistemi inteqrasiya olunduğu üçün həmin enerjinin Avropa İttifaqına təqdim edilməsi nəzərdir. Amma nəzərə alsaq ki, Azərbaycan hazırda 4 ölkəyə elektrik enerji ixraz edir. Yəni, bizim ixraz etdiyimiz 4 ölkə var və təbii ki, məqsəd ondan ibarətdir ki, Avropa İttifaqına elektrik enerjisinin ixraz edilməsi və Avropa elektrik enerjisini alternativ mənbələrdən hasil edilən enerjini idxal etmək niyyətindədir. Və əslində, anlaşmada da alternativ mənbələrdən hasil edilən enerji xüsusilə vurgulanır və Azərbaycan alternativ mənbələrdən əldə etdiyi enerjini Gürcüstan və Qaradəniz vasitəsilə Rumıniya, təbii ki, Rumıniya vasitəsilə də digər Avropa ölkələrinə çıxarmaq niyyətindədir. Burada təbii ki, əslində Zəngəzur dəhlizi müzakirə edilən zaman, ilkin olaraq müzakirə edilən zaman dəhliz vasitəsinin yalnız yüklərin daşıması deyil, həm də elektrik enerjisinin ixraz edilməsi də əsas istiqamətlərdən biri. Çünki əslində alternativ mənbələrdən enerjinin daha çox işğaldan az olmuş ərazilərimizdə hasil edilməsi, əldə edilməsi planlaşdırılır. Bu istiqamətli işlər gedir. Bu EBRD, Avropa Yenidən Qurma İnkişaf Bankı rezidi BP daxil olmaqla kifayət qədər aparıcı qurumlar prosesə cəlb olunub. Və nəsədə həmin ərazilərimizdə əldə edilən enerji Zəngəzur dəhlizi vasitəsilə Avropaya çıxarılmaq imkanına malik olacaq. Təbii ki, bu yeni imkandır. Həm Avropa üçün yeni imkandır, çünki Avropa praktik olaraq üzv olmayan ölkədən elektrik enerjisi idxal edəcək
və həmin eyni zamanda alternativ mənbədən əldə edilmiş elektrik enerjinin ixracını həyata keçirəcək. Azərbaycan da bununla təbii ki alternativ enerji ixracatında üstü regionda üstü mövqeyə malik olacaq. Alternativ enerji potensialı kifayət qədər böyütür. Çünki bir tərəfdən işğaldan azad olmuş ərazilərimizin özünün alternativ enerjiyə və bütövlükdə enerjiyə ehtiyacı var və məskunlaşma davam etdikcə həmin ərazilərimizdə daha çox enerji tələbatı yaranacaq. Çünki nəzərə alsaq ki, böyük qayıdışın birinci proqramına uyğun olaraq 2026-cı ildə, yəni növbəti 3 ildə Qarabağ və Şərqi Zəngəzura 40 minə yaxın ailə və ya 160 minə yaxın vətəndaşımızın qayıtması nəzərdə tutulur. Yəni bu artıq həm də enerjiyə tələbatdır, sənaye məsələnin işləməsi, yaşayışın bərpa edilməsi. Amma bütün potensial böyük olduğu üçün bütün bunlar kontekstində Azərbaycan həm də hasil etdiyi enerjini həm külək, həm təbii ki günəş, həm hidroenerjinin bir qismini həm də Avropaya nəql etmək niyyətindədir və bu potensial imkan verir ki, Avropaya biz həm də elektrik enerji ixrac edək. Bu həm də o baxımdan vacibdir ki, Azərbaycan artıq Avropa ixracatda yalnız ənənəvi enerji məhsullarına deyil, həm artıq inovativ və ya bərpa olunan enerji məhsullarında da ixtisaslaşa biləcək və artıq Azərbaycan təbii ki, bu layihə reallaşdıqdan sonra Avropa məkanına, Avropa bazarına alternativ mənbələrdən əldə edilən enerji ilə daxil olacaq. Bu, təbii ki, Azərbaycanın göy siyasi və göy iqtisadi mövqeyinin daha da gücləndirilməsi baxımından vacibdir. Ümumiyyətlə, enerji sahəsində əməkdaşlıq və Azərbaycanın bu istiqamətdəki tövbəsi bir mənalı şəkildə imkan verir ki, Azərbaycanın biz 2023-cü il daxil olmaqla növbəti illərdə regional mövqeyinin daha da güclənməsini müşahidə edək. Vüqar bəy, mən istəyirəm bir qədər də dünya bazarında enerjinin qiymətlərindən danışaq. Bir iqtisadçı kimi sizin proqnozlarınız maraqlıdır. 2023-cü ildə dünya bazarında enerjinin qiymətlərinin hansı istiqamətdə dəyişəcəyini gözləyirsiniz? 2022-ci ildə bu necə oldu və bu ilki proqnozlarınız nələrdir? Təbii, 2022-ci il fərqli oldu. İlin fərqli dövrlərində biz fərqli qiymətləri müşahidə etdik. Rusiya-Ukrayna müharibəsi başladıqdan sonra həm mavi qazın, həm də təbii ki, neftin dünya bazar qiymətinin kəskin artımları oldu. Mavi qazın qiymətinin 2000 dollar qədər yüksəlməsi, neftin dünya bazar qiymətində hətta 125 dollardan artıq bir qiymətin qeydə alınması müşahidə olundu. Çünki bütün hallarda mavi qaz, Avropaya mavi qaz nəqlində texniki problemlər oldu. Rusiya nəql etdiyi enerjinin və ixraz etdiyi enerjinin Rusiya rublundan ödənilməsi ilə bağlı şərtləri, Avropanın uzun müddət bunu qəbul etməməsi, hətta bəzi Avropanın bəzi ölkələrinin enerji təminatındakı fasilələr bütövlükdə bazara təsir göstərdi. Bazarda qiymət artımları müşahidə olunur. Baxmayaraq ki, həm Çində pandemiya davam edirdi, Çin sıfır COVID prinsipini 2022-ci ildə davam etdirdi, yalnız 2022-ci ilin sonunda bu yanaşmadan əl çəkdi. Və bütün bunlar təbii ki, neft olan tələbata təsir göstərdi. Neft olan tələbat, neft bazarının bir psixoloji bir təzyiq vardı, təsir vardı. Bu təbii ki, özünü qiymətlərdə göstərdi və qiymətlər kifayət qədər yüksək oldu. Orta qiymətlər təbii ki, əvvəlki illərlə müqayisədə daha yüksək oldu. Amma biz ilə və ya Rusiya-Ukrayna müharibəsi başladıqdan sonra qiymətlərin dəyişməsini diqqət yetirsək, artıq 2022-ci ilin payız aylarında biz qiymətlərin stabilləşməsi və müəyyən qədər aşağı düşməsini müşahidə etdik. Bunun da bəlli səbəbləri vardı. Çünki 2022-ci ilin sonunda artıq böyük yeddilik Rusiya neftinə qiymət tavanı tətbiq etdi. Gözlənir ki, bu fevralın birindən qüvvəyə minəcək. Bu bazara psixoloji təsir göstərdi. Eyni zamanda təbii Çində yenidən pandemiya səbəbindən qapanmalar oldu. Neft olan tələbin azalması müşahidə olundu. Avropa İttifaqı, eyni zamanda bütövlükdə Qərb Rusiya-Ukrayna müharibəsinin enerji təsirlərinə artıq adaptasiya oldu. Bu da təbii ki, bazara təsir, həm psixoloji, həm iqtisadi təsir göstərdi. Və biz payız aylarında 2022-ci ildə qiymətlərin müəyyən qədər azalmasını müşahidə etdik. 2023-cü ildə, xüsusən də enerji tavanı kontekstində, əgər yeni regional dəyişiklər olmazsa, neftin və mavi qazın qiymətinin çox yüksək olacağı gözlənilmir. Təbii ki, qiymətlərdə kəskin enişlər də hələlik proqnozlaşdırılmadı. Çünki əslində neft ölkələri üçün məqbul qiymət neft üçün bir barelin 80 dollar ətrafında dəyişməsi lazım. Bu neft həm neft ölkələri üçün məqbuldur, həm neft hasil edən, həm neft istehlak edən ölkələr, yəni neft alan ölkələr üçün. Amma Rusiya neftinə 60 dolları qiymət tavanı müəyyənləşdirməsi bazara ciddi psixoloji təsir edir. Təbii Rusiya, xüsusən də Çindəki iqtisadi açılım fonunda Rusiya yeni bazarlara
öz neftini göndərmək niyyətindədir. Yəni, praktik olaraq mövcud şərtlər nəzər alsa, mövcud şərtlər kəskin qiymət artımları vəd etmir, amma qiymətlərdə kəskin erişimlər də gözlənilmir mövcud şərtlər çərçivəsində. Əslində, mövcud qiymət hansı ki, bu 80-90 dollar intervalında dəyişir. Bu neft ölkələr və eləcə də Azərbaycan üçün kifayət qədər məqbul və arzu olunan qiymətdir. Təşəkkür edirəm sizə, Vüqar müəllim. Çox sağ olun. İstərək tamaşaçılar, Diqqət Mərkəzinin qonağı, millət vəkili Vüqar Bayramov idi. Biz onunla Azərbaycanın qaz neft sahəsində həyata keçirdiyi layihələrdən və Avropanın enerji təhlükəsizliyində oynadığı roldan danışdıq. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.